İndi mən bildiyimə qədərilə Aray Kartunyan Interpol vasitəsilə axtarışdadır. Biz Ruben Vardanyan axtarışı vermişik, verməmişik, bilmirəm. Azərbaycan Xarici İşlər Nazirinin qara siyasətinə salmışıq, bilmirəm. Bəlkə də salmışıq, amma elə bir xəbər eşitməmişəm mən. Yəni Interpol vasitəsilə Ruben tez-tez Türkiyəyə gedir, gəlir sərcində. İstanbuldan şəkillər, Boğaz çimnərdə restoranlardan. Həni, hə, lüks restoranlardan fotosu var onun. Amma adam sən, e, sən Rus vətəndaşlığından imtina elədin. Deməyəsən Rus vətəndaşı değilsən, Rus siyahısını qorumur artıq. Rus sənə imtina elədi. Ya da sən Rusiyada imtina. Deməyəsən boşda qalan bir adamsan. Ermənistan vətəndaşlığını qəbul eləyib eləmirəm, bilmirəm, amma Qaraqabğ vətəndaşlığı deyən bir dünyada qav qavram yoxdur. yoxdur. Arçaq vətəndaşlığı bir qavram yoxdur. Deməli biz bu adamı Azərbaycanın qarşı təxribatlar törədən bir şəxs olaraq ittiham eləyib axtarışa verə bilərik. Verdikmi? Mənə də bir xəbər almamışam. Bəlkə də vermişik, xəbərimiz yoxdur. Vermişisə açıqlasın Xarici İşlər Nazirliyi səhifəsinə görə orada e, şey var, PDF fayl var. Ben, qara Siyahıya daxil, daxil olmuş. Hə, Bəs yaxud sosial paylaşıb, saldılar, çıxartdılar. Philip Kirkorov saldılar Qara Siyahıya çıxartdılar. Hə, yəni Azərbaycanın torpaq bütünlüyünü qəbul edən və elə digər fəaliyyətlərə görə üzr istəyən adamları çıxardırıq. Vardanian elə bir üzr istədimi? Üzr istəmədi. Nədənsə bax bu qara səhifədə də onun adını görmürük. Və belə elementar şeyləri də hansı ki biz əvvəlcə ictimaiyyətə çatdırırıq. Bəli. Ondan sonra ictimaiyyət bizdən tələb edəndə ki, ha hə, bəs nə oldu Vardanian niyə salmırıq? Və yaxud ki Aray Kartunyon nə qədər Moskvaya getdi, qayıtdı? Moskvanın Şeremeteva və yaxud Tamadiyeva hava limanında e, Interpolun nümayəndələri var. Onlar niyə onu tutub Azərbaycanə vermədilər? Elə bir sual qaldırdıq mı? Qaldırmadıq. Yes. Eləcə də Sergiy Sarkisyan olsun, Robert Koçaryan olsun, onlar da Interpol vasitəsilə aramaya verilibdi. Niyə bu qədər Moskvaya gəlib getdilər? Bir dəfə də olsun biz Rusiyadan tələb elədikmi Interpol üzrə sazişin e, bəndlərini yerinə gətirməsini tələb eləmədik?